Salam, təhsil sahəsinin ən son xəbərləri ilə qarşınızdayıq. Hazırda 7000-dən artıq könüllü bazaya sahib olan bir tələbə könüllü proqramının təşkilatçılığı ilə Beynəlxalq Könüllülər Günü həsr olunmuş Azərbaycan Tələbə Könüllülərinin ikinci forumu keçirilib. Forumda çıxış edən Təhsil Naziri Mikayıl Cabbarov könüllü hərəkətin inkişafı tələbələrin ictimai həyatda fəallığı baxımından forumun əhəmiyyətini nəzərə çatdırıb. Nazir bildirib ki, bugün savadlı, innovativ milli dəyərləri qorumaqla qlobal dünyaya hazır olan nəslin yetişdirilməsi ən başlıca vəzifəmizdir. Təhsil Naziri könüllü hərəkətinin müasir Azərbaycan üçün nisbətən yeni bir hadisə olduğunu deyib. Könüllülərin fəaliyyətinin ölkə prezidenti tərəfindən xüsusi vurğulandığını qeyd edən Mikayıl Cabbarov, son illər ərzində ölkədə keçirilən bir sıra iri miqyaslı tədbirlərin təşkil də onların rolundan danışıb. Gənclər və İdman Naziri Azad Rəhimov BMT-nin inkişaf proqramının rezident nümayəndəsinin müavini Alessandro Frakasetti çıxış edərək, ölkəmizdə keçirilən beynəlxalq əhəmiyyətli tədbirlərdə tələbə könüllülərin fəal iştirakını yüksək dəyərləndirib, könüllülər hərəkatının inkişafının əhəmiyyətini qeyd ediblər. Sonra bir tələbə könüllülər proqramı ilə əməkdaşlıq edən qurumlara tərəfdaşlıq sertifikatları təqdim olunub. Kürdəmirdə 3 gün ərzində davam edən və 7000-dən çox müəllimin iştirak etdiyi diaqnostik qiymətləndirilmə başa çatıb. İmtahanlarda Kürdəmirlə yanaşı Axsu, Ucar, Ağcabədi və Zərdab rayonlarında çalışan müəllimlər də iştirak edib. Ötən il İmişli və Saatlı rayonları üzrə diaqnostik qiymətləndirilmədə müxtəlif səbəblərdən iştirak edə bilməyən və ya işə yeni qəbul edilən müəllimlər də bu imtahanlara qatılıb. Həmçinin Şuşanın Mingəçevir şəhərində, Ağdam və Göyçə rayonlarında yerləşən ümumi təhsil müəssisələrinin müəllimləri Kürdəmirdə keçirilən diaqnostik qiymətləndirilməyə cəlb ediliblər. İmtahanda ən yüksək nəticəni isə Kürdəmir şəhər 3 nömrəli tam orta məktəbin coğrafiya müəllimi, ən yaxşı müəllim müsabiqəsinin qalibi və tərəqqi medalı ilə təltif olunan Xəyalə Veysova göstərib. O bütün sualları düzgün cavablandıraraq 60 bal toplayıb. Böyük Azərbaycanlı alim Lütfizadənin 95 illiyinə həsr olunmuş məktəblərarası 1-ci məntiq olimpiadası qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Bilik yarışının qaliblərini təbrik edən Təhsil Nazirinin müavini Ceyhun Bayramov məntiq olimpiadasının əhəmiyyətindən söhbət açıb, ölkəmizdə istedadlı gənclərin inkişafı ilə bağlı həyata keçirilən tədbirləri nəzərə çatdırıb. Gələcəkdə məntiq olimpiadasının coğrafiyasının genişləndirilməsinin mümkünlüyünü söyləyən Ceyhun Bayramov, ölkənin digər şəhər və rayonları üzrə məktəblilərin də bu layihəyə cəlb edilməsinin əhəmiyyətindən danışıb. Bakı Şəhər Təhsil İdarəsinin müdiri Məhəbbət Vəliyeva bildirib ki, istedadlı şagirdlərin bacarıqlarının erkən yaşda aşkarlanması istiqamətində mühüm addımlar atılır. Bununla bağlı müəyyən qaydalar hazırlanıb və istedadlı şagirdlərin xüsusi siniflərdə təhsil alması üçün müvafiq işlər görülüb. Məhəbbət Vəliyeva olimpiadada paytaxtın 292 məktəbindən 23834 nəfər 5-6 sinif şagirdinin iştirak etdiyini bildirib. Onlardan 2375 nəfərin finaldan iştirak hüququnu qazandığını vurğulayan idarə müdiri, yekun mərhələdə ən yüksək nəticə göstərən 83 şagirdin mükafatçılar sırasına daxil olduğunu söyləyib. İstək Liseyinin direktoru Anar Məmmədov məntiq olimpiadasının istedadlı şagirdlərin seçilməsi və onların dünya olimpiadalarında ölkəmizi layiqincə təmsil etməsi baxımından mühüm əhəmiyyət kəsb etdiyini bildirib. Sonda olimpiadada yüksək nəticələr əldə etmiş şagirdlərə medal, diplom, sertifikat və qiymətli hədiyyələr təqdim olunub. Əsas məqsədimiz elmi biliklərin təcrübədə tətbiq olunmasıdır. Bu fikirlər Azərbaycan Dövlət Neft və Sənaye Universitetində keçirilən tələbələrin 65-ci elmi-texniki konfransında səsləndirilib. Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Azərbaycan Respublikası müstəqilliyinin 25-ci iliyinə həsr olunan tələbələrin 65-ci elmi-texniki konfransı keçirilib. Rektor Mustafa Babanlı 2005-ci ildə Thomson Reuters kimi nüfuzlu elmi jurnalda Ali Məktəbin müəllimlərinin 5 məqaləsinin dərc edildiyi halda 2016-cı ilin 10 ayı ərzində belə məqalələrinin sayının 46-ya çatdığını qeyd edib. Rektor tələbələrə ölkə iqtisadiyyatının ehtiyaclarına uyğun təhsil verilməsinin ən vacib məsələ olduğunu, Ali Məktəbdə təhsil alan magistrların 80%-in işlə təmin edildiyini, əsas ideyanın Azərbaycan Dövlət Neft Sənaye Universiteti məzunları üçün universitetin nəzdində müəssisə yaradıb, onları burada işə cəlb etmək olduğunu vurğulayıb. Tekaplas şirkətinin təsisçisi, texnika elmləri doktoru Dosent Fuad Nəbiyev, istehsalat nümayəndələrinin belə bir konfransa qatılmasını universitetin elmi-texniki sahədəki inkişafının göstəricilərindən biri adlandırıb. Sonda Tələbə Elmi Şurasının sədri Dosent Yunis Qəhrəmanov konfransın gedişi haqqında məlumat verib. Həmçinin vurğulayıb ki, 2 gün, dekabrın 8-i və 9-unda keçirilən konfransa 9 bölmə üzrə 240 məruzə təqdim olunub. Tələbələri fərqləndirmək və onları mükafatlandırmaq üçün müstəqil münsiflər qrupu yaradılıb. 65-ci elmi-texniki konfransın bağlanış mərasimi dekabrın 13-də keçiriləcək.
Azərbaycan Respublikası Təhsil Nazirliyi, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyası və British Council arasında əməkdaşlığa dair niyyət protokolu imzalanıb. Təhsil Nazirinin müavini Firidun Qurbanov bildirib ki, şagirdlərin fiziki sağlamlığı, psixoloji dayanıqlığı, təlim nailiyyətlərinin bədən tərbiyəsi və idman vasitəsilə yüksəldilməsi müasir təhsil üçün prioritet istiqamətlərdəndir. Layihənin Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasına uyğun olaraq həyata keçirildiyini deyən nazir müavini qeyd edib ki, TOPS proqramı hər il əhatə dairəsini genişləndirir. 2016-2017-ci tədris ilində sözü gedən layihədən 72 ümumtəhsil məktəbindən 320 nəfərdən artıq ibtidaisini və fiziki tərbiyə müəllimi 100 mindən çox şagird faydalanacaq. Ənənəvi təhsildə ancaq sıra təlimləri, uşaqları, yəni fiziki tərbiyə dərslərində bir o qədər pozitiv yanaşmırlar. Amma hal-hazırda ki, müasir təhsildə uşaqlar dərsə fiziki tərbiyə dərsinə daha pozitiv, daha belə əyləncəli dərs kimi bildikləri üçün daha sevinirlər bu fəni. Bəli, köhnə metodan götürsək uşaqlar biraz sıxıcı olurdu, amma təzə metodan götürmək daha da inventar daha da çoxdur. Uşaqlar maraqla yanaşır dərslərə, inventarlar maraqlıdır, rəngli olur uşaqlar üçün də daha da əsasən bu şeyə daha maraq yaradır uşaqlarda. Oyunlar oynayırlar. Akademiyanın rektoru Fuad Hacıyev, British Council təşkilatının Azərbaycan üzrə rəhbəri Elizabeth White layihənin əhəmiyyətinə danışıblar. Daha sonra ötən tədris ilində ən yaxşı açıq dərs və ən yaxşı idman festivalı nominasiyası üzrə qaliblərə diplom və hədiyyələr təqdim olunub. Şamaxıda məktəbdən kənar müəssisələrin əməkdaşlarının müasir tələblərə uyğun bilik və bacarıqlarının artırılması mövzusunda təlim keçirilib. Təlimin məqsədi məktəbdən kənar müəssisələrin əməkdaşlarının bilik və bacarığını artırmaq, onların təlim və layihələrin idarə olunması üçün yeni forma və metodlarla işləmələrini təmin etmək olub. Təlim Respublika Ekoloji Tərbiyə və Təcrübəçilik Mərkəzi, Respublika Gənc Turistlər və Diyarşünaslıq Mərkəzinin əməkdaşları üçün təşkil edilib. Təlim iştirakçılarına layihənin idarə olunması, özünü inkişaf etdirməyin yolları, ətraf mühit təlimçisinin rolu barədə məlumatlar verilib. Təlimin ikinci günü məktəblərlə iş zamanı moderasiya metodlarından istifadə və rol oyunları öyrədilib. Sonuncu gün isə iştirakçılara ictimaiyyətin məlumatlandırılması üçün effektiv kampaniyalar, refleksiya metodları və təlimin qiymətləndirilməsi, müasir tələbata uyğun dərs proqramlarının tərtibi ilə bağlı biliklər aşılanıb. Təhsil televiziyasının hazırladığı verilişlərə və süjetlərə siz Təhsil Nazirliyinin rəsmi Facebook, YouTube və Twitter, həmçinin rəsmi internet səhifəsindən izləyə bilərsiniz. Sağ olun.